Əziz izləyicilər, bax bu gördüyünüz gözəl ev ümumilikdə dediyim kimi bir həyətdə iki ev yerləşir. Torpaq sahəsi 6 sotkadır, yol kənarında yerləşir. Quruqa çatmamış sol tərəfdə. İran bazarına yaxın, baxın, Musaladakı də yaxın, İran bazarına yaxın, Frankinə yaxın. O qədər rahat yerdədir ki, gir yaşa. Gördüyünüz kimi o ikinci evi sizə təqdim etmişdik. Yeni tikilidir. Artırması da var idi, iki otaqdan ibarət idi. Gördə 55 min. Real alıcı olacaq, qiymətin razılaşacağıq. Bu ev üçün kim üçün maraqlısa əlaqə saxlasın. Əlaqə nömrəsi 055 289 77 73 050 734 94 54 nömrəsindən əlaqə saxlasın. Diqqətiniz üçün minnətdaram.